Namaza çatanda da mesela boş olanda çatır rükuya, təkbir gətirir, gedir rükuya. Burada necə eləmək, iki təkbir gətirmək lazımdır. Yoxsa... Bak kardeşim, gəldin girdin məscidə, imam rükudadır, düzdür, imam rükudadır. Sən, biz bilirik ki, təkbiratul ihramın hökmü vacibdir, rukundur daha doğrusu. Yəni, bir insan Allahu Akbar, bu təkbiratul ihramdır, namaza girəndə düzdür, açılır. Bu yoxdursa insan namaza girməyib. Namaza girməyib insan. Ona görə, sən rukuda, imam rukudadır, sən gəlmisən, səftəsən, səftdir, qoşulmaq istəyirsən səfə. Sən ən bir daha kamil odur ki, sən Allahu Akbar elədin, girdin namaza. İkinci Allahu Akbar elədin, getdin rukuya. Cəmaat rukuda da axı. Bu daha kamildir. Yox, əgər bir Allahu Akbar edirsənsə, onda sənin birin təkbir gətirməyində qəsdin, niyyətin, namaza girmək təkbir olmalıdır. Namaza girmək təkbiri. İki təkbir var da, var təkbiratul ihram və təkbiratul intiqal. Yəni, yox, intiqal təkbiri bilirsin nədir? Hərəkətlərin. Buradan bura keçəndə, buradan bura keçəndə. Buna deyilə Allahu Akbar intiqal rükuya qalxanda, rükuya gedəndə, rükudan qalxanda, səcdə gedəndə. Bu intiqal təkbiri adlanır. Bir də var təkbiratul ihram. İhram təkbiridir. Rukundur. Olmadı namaz yoxdur. İndi sual ondan gedir. Mən Allahu Akbar elədim, getdim rükuya. İntiqal təkbirini qəsd etdim. Namaz sayılmı, namaz batildir. Niyə? Çünki sən namaza girməmsən. Ona görə əgər bir təkbir edirsənsə, daha yaxşı olar ki, təkbiratul daha yaxşı odur ki, ikisini edəsən. Bir, iki. Bir edirsənsə, qəsdin, niyyətin nə olmalıdır? Təkbiratul ihram. Çünki intiqal təkbirini etməsən problem yoxdur yəni. Başa düşüldü baxı. Hə, bu çox önəmli. İbrahim başa düşüldü? Başa düşülmədi. Qalasmırdın? Qalasmırdın. Hə. İmamla namaz qılanda, İmam Səmi Allahu Əlimən həmid etkiyəndə biz deyir Rabbənə və ləqətən. Bəli. Amma təşkilikdə namaz qılanda hər kisini deyir, ikisini də özümüz deyir. Deyirik, bəli. Çünki o hədisdə elə gəlib. İmam Səmi Allahu Əlimən həmidə deyəndə, siz Rabbənə ləqəl həm deyin, imam deyəndə. Sən tək qılanda imam yoxdur axı, sən özünsən. Səmi Allahu Əlimən həmidə də deyirsən, Rabbənə ləqəl həm də deyirsən. İmamın arxasında. İmam... Yox, tək olanda. İmamın arxasında, imam Səmiyallahu Əlimən Həmidə səsdən deyir axı. İstər səssiz namaz, istər səsli namaz. Sənin üzərinə düşən Rabbana ləkəl həmd deməkdir. Sən orada deyə bilmərsən Səmiyallahu Əlimən Həmidə sən də. Niyə? Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, İmam Səmiyallahu Əlimən Həmidə deyəndə siz Rabbana ləkəl həmd deyin. Amma tək qalanda imam yoxdur axı, imam demir. Sən özün deyirsən. Çünki orada ikisini də deyirsən orada. Mənim bir də mənim misal üçün elmim yoxdur. Mənim ya başqa bir qardaşım da. Bu rəy falan, bu rəydə belə də gəlir. Məsələn, inşallah insan neçə kimi qala bilər? Bu əslində yaxşı sualdır. Bax, qardaşım, o deyirsən, bəzi insanlar var, onların deyir, mən elmlə məşğul olmuram. Mən elmlə məşğul olmuram, bilmirəm hansı. Ən gözəl addım, ən gözəl addım. Əhkamlar ki, yoxdur, fiqhi məsələlər gündəlik biz edirik, soruşuruq elm əhlini. Sən neynirsən? Sən öz ərəbə düşən, qardaşım, etibarlı, eytimat etdiyin bir elm əhli var. Hər kəs sənin öz yaşadığı yerdə var. Sən birinə etimad edirsən, çoxdur. Etimad etdiyin, etibar etdiyin, hansı ki dini ona etibar edirsən bu elmi, soruşursan, əməl edirsən. Ondan sonra hesab etsək ki, o rəy, o görüş səhvdir, o elm əhli isabət etməyib haqqa, sənə günah yoxdur. Qiyamət günü gələcəksən, qınanılmırsan. Belə olduğu zaman nə baş verir? Sən, qardaşım, birindən soruşursan, məsələn, hökmünü, məsələn, işə namazını, indi qardaş soruşur, axır vaxtı, nə vaxta qədərdir? Kimdən soruşmasan? Bu günə qədər necə eləyirdi? Və salam belə də eləyirsən. İkinci dəfə, üçüncü dəfə, dördüncü dəfə, beşinci dəfə soruşmaq ehtiyac yoxdur. Bəzən vallahi belə olur qardaşdır. Bir sualı, eyni sualı hamıya verib. Hətta başqa ölkəyə keçib. Başqa ölkənin elm tələbələrindən soruşur. Deyir, bizdə deyir, bir qərar verənmədilər deyir. Niyə? Üç nəfər, üç nə ayrı-ayrı rəylər deyiblər, ona görə. Müxtəlif rəylər deyiblər. Buradan da beşə keçib. Çaşdırıb onu, hə. Üz üstünə qaçır. Başa düşüldü, axı yoxsa yox. Allah Aleyküm selam. Dünyanın məsələyə görə daimi Allah subhanahu taala dua edəmək və eyni zamanda da məsələn dua edib təhəccüddə də və bu məsələdə Allah subhanahu taala necə deyərlər, təvəkkül edib bunu hər dəfəsində etməlisən, yoxsa ki, onun üçün məsələn, əgər bu baş vermirsə də, yəni həyata keçmirsə heç ahirətdən pay yoxdur,
Alaqası yoxdur. Dünyalı məsələ ilə. Hər bir halda alimlər deyirlər ki, xüsusən də fərz namazlarında, xüsusən də səcdədə insanın davamiyyətli şəkildə dünyadan, Allahdan, dünyadan nəsə istəməyi bəyənilmir. Məkruhdur. Baxmayaraq ki, icazəlidir. Heç bir problem yoxdur, günah yoxdur. Bəyənilmir. Niyə bəyənilmir? Çünki ola bilər ki, sən elə bir vaxt olar ki, səcdə vaxtı qulun Rəbbinə ən yaxın olduğu vaxtı icabət saatına, vaxtına isabət edərsən, üst-üstə düşərsən, sən bağışlanmaq istəsən, bağışlayar səni. Cənnət istəsən, verər sənə, amma sən dünyavi şey istəyirsən. Bundan əlavə. Yəni, bu birinci cavab nədir axı? Bu icazəlidir, amma bəyənilmir. İcazəlidir, bəyənilmir. Nə deməkdir? İcazəlidir, tərki daha yaxşıdır. Amma icazəlidir. Yəni, etsən problem yoxdur axı. Bundan əlavə, biz deyirik ki, o insan ki, ən önəmli ibadətdə, namaz və səcdədə daima Allahdan dünyavi şeylər istəyirsə, onun axirət diyarına himməsi zəifdir. Yəni, axirət diyarı üçün çalışması, can atması zəifdir, bunun göstəricisidir. Çünki insanın iki diyarı vardır. Biz keçən evi danışırdıq. İnsanın iki evi var, iki diyarı. Bu dünya və axirət diyarı. İnsan bu dünya üçün çalışanda gecə-gündüz çalışır. Biz görürük ki, qardaşım, sən elə himmən, sənin istəyin, sənin iradən, rəğbətin bu dünyadır. Adam da var ki, bu dünyada axirət üçün çalışır. İbadətlər, salih əməllər filan. Ona görə deyiblər ki, bu dünyada, səcdədə dünya şeylərini istəmək bir növ dəlildir. Göstəricidir ki, o insanın axirətlə bağlı istəyi zəifdir, himməsi zəifdir. Bu tərəfdən yaxşı deyil, yəni. Axirəti düşünərək, yəni, dualar olduğu zaman, eyni zamanda da ki, dünyavi... Bu icazəlidir, icazəlidir. Bayaq dediniz ki, ancaq dünyavi şeylər istəyirsən. Yox, ancaq yox, Baxın, yəni, onu daimi, o necə deyil, onu həyata keçməsini... Baxın, qardaşım, var, insan dünyavi şey istəyir, amma altında... Ahirət diyanır. Necə ola bilər bu? Mini istəyir mi istə getmək? Başa düşdünüz əxi. Mini dünyadır. Ruzi istəyir ümrəyə getmək. Ruzi dünyadır. İş dünyadır. Amma adam var işi ona görə istəyir ki, Allah da mənə versin, mən insanları göndərim ümrəyə, göndərim həccə, zəkat verim. Pul, mal ibadətinlə yaxınlaşım Allaha. Bu niyyət salama, bu niyyət ahirət niyyətidir artıq. Belə istəmək olar olmaz olar. Amma mən ona görə soruşdum. Ahirətdən pay heç yoxdur. Başa düşürsə dəxi, pay heç yoxdur. Pay heç yoxdursa problem dəxi. Yəni, bir növ onu göstərir ki, elə sən buranı istəyirsən ki, elə. Halbuki bu, dəyərsiz bir şeydir, yəni. Bir şey ki, mal, bir iş, bir dünya ki, səni Allaha yaxınlaşdırmır. Orada zərrə qədər xeyir yoxdur, yəni. Budur, yəni. Mən bir də... Ax. Əzir keçdi saat 6-da. Yəni, 12-dən 10-yana qalsa, onu ixtilafa düşür, işa namazı. Yoxsa 12-dən qabardılmaq yaxşıdır. Qardaşım, bax, bayaq qardaş soruşdu onu. Bu mövzuda işa namazının son vaxtı, son, qurtaran vaxtı, nə vaxtı, o alimlər arasında ixtilafdır. Məsələdə 3 görüş var. 3 görüş. 1 deyil, 2 deyil, 3-dür. Və sən məndən soruşa bilərsən, mən bir görüşü, tərcih etdiyim görüşü deyə bilərəm. Başqa elm tələbəsindən soruşa bilərsən, başqa cür deyə bilər. Hər bir halda bil ki, 3 görüş var. Birinci görüş gecənin 3-də 1-inə qədərdir. Artıq 12 keçirsən rahat. Yəni, bu görüşə görə sən 1-də qala bilərsən, 2-də qala bilərsən. 3-də 1-inə qədərdir. İkinci, fəcr namazının azanına qədərdir. Bu sualın cavabı qutardıq, axı. Ya, bu üçüncü qaldı. Bu başqa sualdır. O başqa sualdır. Bunu deyim. Bunu deyim. Neçə dedim görüş var? İki nədir? Üç. İkinci görüş hansıydı? Fəcr namazına kimidir? Yəni, qardaşım, sən fəcr namazının azanına qədər şah namazını qıla bilərsən rahat. Üçüncü görüş, düz gecənin yarısına qədər. İlə nısf-ı leyl, düz gecənin yarısı. Hesab 6 hesablayırsan, sübhlə məğribi düz ortasına kimi. Ortasından onu bıraxmaq olmaz. Bu 3 dənə görüşdür. Allahu ələ. İkinci sual hansıdır, axı? Namazı bilərəkdən gecikdirəndə namazı... Qardaşım... Zöhrü əgər işə başın qaraşır, saat 2-də qalırsansa,
kuşu problemdir o günaha başlasın. Reaksiyon geliştirme membren yani o biri namazın yani vakti cüyüdür. Bak kardeşim, namaz zöhürün ne vakte kadar vakti var? Əsr. İkidə əsr girmiyor belən. Deməli, hələm zöhürün vaxtıdır. Sən qıla bilərsən, heç bir günah yoxdur. Qardaş deyir ki, bilərəkdən... Nə idi? Bilərəkdən yox, bilərəkdən gecikdirmək qəsd olunur nə? Əsir girib sən hələ zöhürü qılmamısan. Sən bilərəkdən namazı buraxmısan. Ha, bu problemdir. Bu böyük günahdır, bu aydındır. Sonra alimlər ixtilaf ediblər, bəs o namazı nə edirəm? Aqibəti nədir o namazın? Zimmət olaraq boynumda qalıb, qalıbsa qılmalıyam tövbədən sonra, zimmət olaraq boynumda tövbədən sonra, yoxsa tövbə ilə qalxır, heç qılınmır. Düz dəxi, burada alimlərin iki görüşü var. Cümhur alimə deyiblər ki, əksəriyyət alimlər, zimmət boynundadır, tövbədən sonra qılmalısan, qılmasan soruşulacaqsan, gəlməlisən o namazdan, baxmayaraq ki, bilə-bilə buraxılıb. Baxmayaraq ki, bilə-bilə buraxılıb. Bir namazdır, qardaş, 5 namaz olsun. 10 gündür qılmırsan, düzdür? 10 gündə qılmalısan. Deyiblər ki, vallahi 1 ildir qılmırsan ki namaz, tərk eləməmsən, tövbə elədin, düzdür, qayıdırsan. 1 il namaz qılmalısan hamısını. Boynunda zimmət olaraq qalıb, 1-2 fərq eləmir orada. Bunlar gəlməlisən deyənlər belə deyiblər. Namazla gəlməlisən deyənlər gün təyin eləməyiblər, hədd qoymayıblar. Məsələn, adam əskərə yeyib qılmayıb namaz, gələndə qılmalıdır hamısını. Başa düşüldü axı. Bir qrup alimlər də deyiblər ki, qardaşım, bu düzgün deyil, bunun faydası yoxdur. Bu sayılmır da, qılsan da sayılmayacaq. Bir halda ki, madəm ki, namaz bilə-bilə buraxılıb, məsələn, əsir girib, mən zöhrü qılmamışam, nə eləmişəm, oturmuşam, öz ixtiyarımla keçirmişəm. Futbola baxırdım, yaxud seriala baxırdım, nəsə, qılmadım, əsir girib, əsir girdi. Deyiblər ki, o zöhür var, o zöhrü qılmaq olmaz. Tam əksi görüşün. Nəyinki qılmaq olmaz? Deyiblər, qılsan faydası yoxdur, deyib. Boş şeydir, yəni. Yəni, belə-belə buraxmırsan, nəyə qılırsan ki bunu sən? Bu, İbn Teymiyyənin görüşüdür. İbn Teymiyyə bu görüşün üzərindədir və bir çox mühaqqiqlər, təhqiqatçılar bunu deyiblər. Başa düşüldü, axı, məsələdə iki görüş var. Həyəm. Həm yorulmadınız bir iki həfə alır. De gəlsin, axı. Göz yox. Bəyənilmir, qətiyyən. Bəs səzələməli. Eyni ilə. Bəzi insan, o problemdir, belə insanlar var, deyil. Belə insanlar, qadağan var, belə insanlar var, o deyir ki, mən gözümü yumanda daha çox xoşu əldə edirəm. Yəni, səcdədəyəm, gözümü yumuram, bir növ qəlbimi belə daha rahat hiss edirəm, Allaha yaxın hiss edirəm, gözümü yummaqla. Biz deyirik ki, sən sünnəyə müxalif olub, xoşu əldə etməyin düzgün deyil. Sən xoşunu, o qəlbin oyaqlığını sünnəyə tabi olmaqla yerinə yetirməlisən, bunun üzərində qurmalısan. Amma göz yummaq sünnə müxalif olmaqdır. Ora gedib xoşu əldə eləmək o düzgün deyil belə. Sən özünü öyrəşdirməməlisən. Göz yummaq bəyənilmir, məkruhdur namazda. Sənə xoş olsa, sənə yaxşı olsa da, sən namazı belə daha yaxşı qılsan da, bu əsas vermir sənə ki, Allah yaraşa qardaş, mən gözümü yumanda daha yaxşı qılıram. Biz deyirik, gözünü açmalısan sən. Gözü yumulu namaz qılmaq olmaz. Belədir yəni. Bəyənilmir. Səcdədə də o yox. Fələq nəsi ixlas ayəti kürsü, ixlas fələq nəsi ayəti kürsü, bu bütün fərzlərdən sonra oxunmalıdır, yəni yoxsa ancaq səhərinə... Bütün fərz namazlarından sonra... Mən elə dedim ki, sən biraz çaşdırdın. Yox, qardaşım, bütün fərz namazlarından sonra ixlas fələq nəsi kürsü ayəsi oxuyursan, problem yoxdur. Bir də məlim o... Yəni o zikirlər ki var namazdan sonra edilən, namazdan sonra edilən zikirlər. Məsələn, təsbihatlardır, əstəxfirullah, hətta əstəxfirullah. Sonra, Allahümə lə məni limə atid və lə mu'tiyə limə mənət. Bu zikirlər var, lə havlə və lə quvvətə illə billə. Bunlar hamısı sırf fərz namazına aid. Sünnət namazından heç birindən sonra, vitir istisnadır, vitirdən sonra dua varid olub, dərhal salamdan sonra. Nafilə namazlarını, xüsusən də ratibə sünnətlərindən sonra heç bir zikir deyilmir, hətta əstəxfirullah deyilmir. Salamdan sonra 3 dəfə əstəxfirullah deyilmir. Duhadan sonra zikir varid olub, duha namazından sonra zikir varid olub, o zikirin
Allah məxfirli o zikr var. Bəli. İstiğfarla bağlı bağışlanmağına. O zikir hədisdə varid olub Sunan kitablarında. Bir qrup alimə deyiblər ki, hədis zəifdir, əməl olunmur. Bir qrup alimə deyiblər ki, hədis səhihdir, əməl olunur. Səhih budur ki, hədis səhihdir, əməl olunur. Ona görə duhadan sonra xüsusi zikir var. Amma ratibə sünnətlərindən sonra hətta əstəğfirullah belə deyilmir. Bir də müəllim, səcdədə ovuzun içi tam dəyməlidir. Bu bir dəstə siz bizə demişdiniz ki, çox adam səhv edir. Ovuzun içi tam, ovuzun içi yəni. Əl, əl. Yapışmalıdır yerə. Kim belə tutur, bəzi qardaşlar boş qoyur, belə qoyur. Barmaqlar hamısı dəyirsə, əl. Şərt deyil. Tam belə... Basasan, yapışdırasan, belə yox. Normal, normal. Ayaqlar, necə, ayaqları sıxmırsan ki, yerə bütün barmaqlı, dizi, necə, sıxmırsan ki, bütün dizi hamısı dəysin. Əl də normal. Orada problem haradadır. Getdin səcdəyə. Bəzi insanlarda belə olur, görmüşəm, bəlkə sən də görmüşsən, qardaşım. Ayağının birini qaldırıb, arxada, yerdən üzülüb, cavab. Səcdə səhiydi yoxsa yox? Səcdə batildi. Namazda da səcdə batil oldu, rukun getdi. Problemdir, ciddi problemdir. Olur. Qoy ayağının üstünə, arxadan. Yaxud məsələn, səcdəyə gedib, Emin. Qulağını qaşıyır, saçını oynadır, üç dəfə Subhanə Rabbiyəl ələ deyib qurtarıb qalxdı. Nəticədə, yəni səcdədə bir əli, olur mu? Vallahi yaxı, olur. Adam gedəndə sıraz, nəsə olur, o da bir dəvə zikir edir də, misal üçün. Subhanə Rabbiyəl əl qalxdı, nəticədə bir əllə gedib səcdəyə. Bu problem, səcdə batildir. Səcdə batildir. Burada nə problem, burada nini məlisən sən? Səcdənin zikiri nə qədərdir? Üç dəfə. Sən getdin səcdəyə. Yəni, buna riayət eləsən, inşallah problem olmaz. Getdin səcdəyə. İki əlin yerdə olduğu halda Subhanə Rabbiyəl ələ bir dəfə dedinsə, səcdə sayıldı. İkinci, üçüncü də əl qalxmış olsa problem yoxdur inşallah. Həmçində ayaq. Yox, əgər gedəndə əvvəldən axırına qədər o bir dəfə zikir müddəti var da, əlin biri qalxmış olsa səcdə sayılmır yəni. Başa sala bildim, İbrahim? Orada, qardaşım, o da yaxşı sualdır. Orada birləşmə yaxud ayrı tutmaq heç bir problem yoxdur. İkisi də icazəlidir. İstəsən birləşdir, istəsən ayrı tut. Arxada ayaqları deyir. Qaranlıqda namaz qılmaq. Qaranlıqda namaz qılmaq icazəlidir. Heç bir problem yoxdur. Bir şərtlə. Səcdə etdiyin yeri görəsən. Hara səcdə edirsən? Yoxsa bəzilər, nə deyilə, belə işitmişəm, biri ışığı yandır, ışığı sönür, qaranlıqda ışıq sönür, namaz qılmaq olmaz. Niyə? Niyə olmaz ki? Otaq ışıq sönür, hamı yatıb, yandırmıram ışığı, qılıram namazım. Olmaz? Olar. Zülmət qaranlıq olur. Adam bilmir. Qardaşım, sən bilməlisə hara səcdə edirsən. Hətta problem olmasın. Əgər bilirsənsə, ışığın, otağın qaranlıq olub olmaması mani olmur. Namaza həm mani olmur, vallaha, rahat. Və indi evdə mən bilirəm ki, mənim otağım hansı vəziyyətdədir, misal üçün. İşıq yanmasa da mən... Səhrada deyirsən ki, həyətdə deyim ki, misal üçün zülmətdir. Sən yerə səc deyilirsən. İlan çıxar. Əhsən. Mən bilək gecə namazında, əgər indi şərait varsa da, bəlkə adam var, evi bir otaqdır, onu demirəm. Yəni, imkan varsa, başqa otaqa keçib təşkidə olmaq daha mərdir. Bu gözəldir, qardaşım. Vallahi, bu ən üstün ibadətlərdən sayılır. Çəkilib başqa otaqda namaz qılmaq, heç kim bilməsin, görməsin. Bu, həqiqi ehsandır, yəni, bu əladır. Kim belə edə bilirsə, belə eləsin. Məsələn, gedmişsiniz qardaşlarla səfərə, gedmişik. Düzdür? 4-5 nəfər qardaş bir otaqda evdir, qalırıq bir otaqda. Sən durursan, otaqda deyil, çəkilib başqa otaqda namaz qılırsan. Hətta duranda kimsə gözünü açanda görməsin səni, sən namazdasan. Nafilədən gedir söhbədə, sən. Gecə namaz. Bu, həqiqi yüksək məqamdır. Allah Teala məhrum eləməsin bizə. Bu həyatdır, həqiqi həyatdır. Həqiqi həyat bu da. Qadın iki nəfərdir, namaz qılırlar. Bəli. Biz bilirik ki, imam sol tərəfdə olur,
dalınca qılan, cəmat şəkildə qılınarsa, iki nəfər isə dalınca qılan sağda olan qadında. Eyni. Eyni. Bəli. Qadının rüqusuna, kişinin rüqusunda fərq var? Heç bir fərq yoxdur. Deyir, qardaşlıqları, əhkamlardır, Allah razı olsun, sağlarlar. Əhsən. Ümumiyyətlə, yox qardaşım, bax, bunu qayda olaraq yadda saxlayırıq. Kişinin namazı ilə qadının namazı, namaz arasında əhkamlarda, rukunlarda, vacibatlarda, bundan geri söhbət, heç bir fərq yoxdur qardaşım. Rukunlar, bax, rukunlar kişilərə də aiddir, qadınlara da aiddir. Rukundur, namazın rukunu. Qadınlarda bu rukundur, bu vacibdir. Kişilərdə bu vacibdir, qadınlarda rukundur. Belə şey yoxdur, yəni. Qadınlar günün yarısını oruc tutsun. Qadınlar, məsələn, günün yarısına qədər tutulsun oruc. Kişilərin orucundan, qadınların orucu. Yəni, eyni şeydir, fərq yoxdur. Kişilərin namazı ilə qadınların namazının arasında olan fərq yalnız və yalnız geyimdədir və salam. Qadın geyimi tam olmalıdır. Səsli namaz qalınlar səsli qalır, yoxsa? Bax, o dedim, qadınlar arasında heç bir fərq yoxdur. Kişi ilə qadın namazı arasında heç bir fərq yoxdur. Bura daxildir nə? Qadın da səsli namazı səsli qılır, səsli namazı səssiz qılır. Lakin, özü qılırsa, başqa kişilər yoxdursa, evdə məsələn, qadın məğrib namazı gəlib, səsli qılır. Deməli, məqsidə gəldik, hansısa fərz namaza çatmadı. Bəli. Mən məqsidə, misal üçün, məğrib namazdır, səsli namazdır. Bəli. Məsciddə də cəmaat var. Bəli. Bəli. Orda namazı səsli qılın, yoxsa sən orada namazı səsli qılırsan, lakin sən səsli deyəndə nə nəzərə tutursan? Səssiz səsli də, yəni az səsli. Özün eşidir qədər salam. Və o səs. Vallahi hətta namaz qılanlar, Quran oxuyanlarla olsa mane olmursan ona sən. Çünki sən özün eşidirsən onu. Ha, o şeyi salırsan da əşyə. Bəli. O düşdü. O problemi itirdin yəni, elhamdülillah. Səssiz namazı biraz dinlirdən oxuma olan. Biraz səslə oxumaq. Səssiz. Əla. Səssiz? Səssiz, səssiz. Səssiz namazı olmaz. Sünnəyə müxalif olmaqdır. Zöhr namazını, əsr namazını sən özün eşidəcək qədər deyib qılsan, sünnəyə müxalif olursan. Sünnə səssiz qılmaqdır. Səssiz qılmaq da deyəndə dilin tərpənməsi qəsd olunur. Tələffüz. Nitq olsun və salam, səs olmasın. Var səs, var nitq, tələffüz. Evdə ailə namaza duranda körpənin qabağından keçir, imamın qabağından. Yaxud məsələn, üzr istəyirəm, onu yadda saxla. Bəziləri namazın sözlərini görmüşəm belə, vallahi. Hətta bir neçə dəfə tənbih eləmişəm. Namaz qılır, belə qılır. Allahu akbar. Sən demə ürəyində deyir. Olmaz. Deyir. Bismillahirrahmanirrahim, elhamdülillah, Rabbil aləmi, ürəyində. Biz deyirik, qardaşım, miskin, xəbər yoxdur, namaz batildir. Allah. Vallahi. Namaz batildir. Niyə? Çünki namazın sözləri, o sözlər ki, var, varid olub. Hətta zikirlər. Sən belə zikir eləsən namazdan sonra 33 dəfə, subhanallah. Sayılmır. Niyə? Peyğəmbər sallallahu aleyhi və sələm deyir, kim deyərsə, demədin heç nə. Kimsə fikrinə keçirərsə. Sayılmır. Demədi ki, kimsə ürəyində keçirərsə. Deyərsə, yəni nitq olarsa, tələffüz olarsa, hərəkət. Subhanallah, dedim. Var səslə demək, var səssiz. Amma dedim, deyəndə də nitq olur, tələffüz olur. Bu şərtdir yəni. O zikirin üzərinə tərtib olunan savabı götürmək üçün şərtdir. Namazın da sözləri şərtdir, namazın qəbul olması üçün. Sən o elə bilir ki, Fatihəni demədin. Fatihəni deməsə namaz sayılır, sayılmır qardaşım. Belə var, görmüşəm, ürəyində deyirəm. Ona görə bu düzgün deyil. O sözlər hamısı nitq olmalıdır. Amma səs, səssiz namazlar səssiz namazlar səssiz olur. Belədir yəni.